Salam əziz dostlar, xoş gördük hamınızı. Bugün mətbəxində qışın ən dadlı və faydalı mürəbbəsi, feyxova mürəbbəsi, soyuq mürəbbə hazırlayıram. Ona görə bu mürəbbiyə soyuq mürəbbə deyilir ki, bunu qətiyyən bişirmirik, yəni oddan istifadə olunmur. Hər 1 kilogram feyxova üçün 1 kilogram şəkər tozu və yarım limon lazımdır. Soyuq suda saxlamaq lazımdır ki, onun çiçək hissəsində toz olur, o mütləq təmizlənməlidir. Feyxova yuyulur, suyu süzüldükdən sonra və gördüyünüz bu uç hissələri kəsilir. Feyxovanı təmizlədikdən sonra elə qabıqlı-qabıqlı ət çəkən maşında çəkirik və yaxud da bunu blenderdə də çəkə bilərsiniz. Limon da tumlarından ayırıb qabıqlı şəkildə ət çəkən maşından çəkirəm. Üzərinə şəkər tozu əlavə edirəm. Və hər 1 kilogram feyxova üçün 1 çay qaşığı zəncəfil tozu əlavə edirəm. Yaxşı-yaxşı qarışdırırıq və mütləq soyuq yerdə saxlamaq lazımdır. Otaq istidirsə, soyuducu da saxlaya bilərsiniz. Tam şəkəri əriyənə kimi qarışdırırıq. 2-3 gün belə şəkərini mütləq qarışdırmaq lazımdır ki, tam həll olsun və sonra bunu bankalara yığacaq. Hər gün əzməni mütləq qarışdırmaq lazımdır 2-3 dəfə. Gördüyünüz kimi üstü qaralır. Bu da feyxovanın tərkibində olan vitaminlərdən, minerallardandır. Yaxşı-yaxşı qarışdırırıq gündə bir neçə dəfə. Və artıq ikinci gündür ki, mən feyxovanı belə saxlayıram. Soyuq bir yerdə saxlamaq lazımdır mütləq. Artıq ikinci gün feyxovanı bankalara doldururam. Təmiz yuyub, qurudulmuş bankalar olmalıdır. Mürəbbəni bankalara yığıb, soyuducuda saxlayıram və yaxud da ki, soyuq balkonda saxlaya bilərsiniz. Həm müalicəvi xarakterli, həm də çox dadlı turşməzə mürəbbədi çayla süfrəyə verə bilərsiniz. Hazırlayan hər kəsə nuş olsun. Sağ olun, sağlıqla qalın.